здесь, ударили здесь. Вот Шевченко. 229 gündür bizi məhv etmək, yer üzündən silmək istəyirlər. Bu sözləri işğalçı Rus ordusunun Kiyevə və digər şəhərlərə endirdiyi raket zərbələrinə münasibət bildirən Ukrayna prezidenti Vladimir Zelenski bildirib. Kiyev şəhərindən görüntülər paylaşan Zelenski ölən və yaralıların olduğunu xatırladıb və əhaliyə müraciət edərək sığınacaqları tərk etməməyi xahiş edib. Ayaqdayıq və güclü olacağıq deyə o bildirib. Вот ударили здесь, ударили здесь. Вот Шевченко. Есть раненые. Уже цивильные помогают и скорая помощь. Перекрываем сейчас движение, пробку рассасываем.